Kanal izləyiciləri, bu gün sizi Xırdalanlı mərkəzdə, Heydər Əliyev Parkının düz yanında 5 mərtəbəli binanın 4-cü mərtəbəsində qanuni 2 otaqlı mənzillə tanış edirik. Qonaq otağından başladıq çəkilişə, qonaq otağıdır. Göstəririk. Qonaq otağı. Bu da Heydər Əliyev Parkıdır. Bizim markettir. Düz Heydər Əliyev Parkının yanındadır. İkinci otağıdır, göstəririk. Yataq otağıdır. Burada bir şkaf qalacaq. Qonaq otağında divan, kreslo, stol qalacaq. Sanitar qovşağıdır. Bu da mətbəxidir. Mətbəx mebeli də qalacaq. Bir də göstərirəm. Heydər Əliyev Parkın düz bizim marketin Megastorun yanı. Yerləşdiyi yer Xırdalanında Heydər Əliyev Parkının yanında 5 mərtəbəli binanın 4-cü mərtəbəsində kupçalı qanuni 2 otaq. Yerləşdiyi yer düz Astanovkanın yanı. Sizin də əmlakınız varsa satışda buyurun bizə müraciət edin. Kanalımıza baxdığınıza görə təşəkkür edirik. Abunə olmağı unutmayın. Qiyməti aşağıda qeyd olunacaq.